השגור. Sabahınız xeyir, əziz izləyicilər. Bugün təzə mətbəximizə köçmüşük. Allah hamıya qismət eləsin. Mənim balalarım da can sağlığından, əziyyətlə, zülümlə bunu tikdilər, gecəni gündüzə qatdılar. İçində can sağlığından, balalarınla, ailəsinlə bərabər yaşasınlar. Amin. Bugün istədik ki, təzə mətbəximizdə sübh tezdəndir, yəni Allah hamının sabahını xeyri açsın üzünə, səhər yeməyi edək. İndi yeməyə Allah verənlər, verilir üzlərdən düzürəm. Bu balları da bizim Asara rayonundan bir dayı da qardaşımız Samir biraz ağrıyırdı, təzyiqi düşmüşdü, ümitiyyət aşağı düşmüşdü. O dedi, mən sizə elə bir məcun hazırlayıb göndərəcəm ki, o səni lap yaxşı edəcək, yəni ona müalicə lazımdır. Bu sənin əsas müalicəndir. İndi biz bunu soyucudan çıxardırıq, bilmirik nə təridir. İndi dadına baxarıq, yəqin ki, yaxşı olar. Heç mən belə, yəni bal görməmişəm. Yəqin indi baxarıq, görək nə təridir. Allah can sağlığı versin, payı çox olsun. Allah min əvəzini versin. Amin, amin. Təzə qablarda da buna şəkər tökmüşük. Can sağlığından işləsin. Amma heyif ki, özü burada yoxdur, rəy buradadır. İnşallah 4-cü günü cümə axşamını verib, ya 4-cü günü gecə, ya 5-ci gün tezdən inşallah gələr. İnşallah. Yenə arada gedəcək. Nə etsin, onun ailəsi uşaqları var. Biz də müəyyən dərəcədə köməkliyi eləyirik. Allah rəhmət eləsin, hamının ölənlə, içində də günəyin atasına bir cənnət olsun. Bu dağlarına biraz qoyaq, görək, gətirəm. Çox sağ olun, Vidadi qardaş, Allah özümüzü bol eləsin. Çox gözəldir. Vidadi qardaş, dedi, mən sənə elə bir məcun hazırlayıb göndərəcəm ki, yəni o sənə kömək edəcək. Bu yemək üçün deyil. Yəni səhər-səhər ac qarına saat 4-5 radələrində bir qaşıq bundan yemək lazımdır ki, ümitiyyəti qaldırsın. Yəni bunu süfrəyə qoymuram. Bunu səhər tezdən yemək lazımdır. Çox sağ olsun, payı çox olsun. Yəni, uşaqlar nuş olsun. Ömrə qədər. Nuş olsun.
Şunu bu alalım. Nereden istiyorsunuz? Yumuş olsun. Zaten zorun bal günler var. Bak. Yoğurda var değil mi? Almadan. Şimdi balla yiyelim, şimdi yenemez. Köyün üstüne bu var. Yavuz gibi. Ramını çöreğe gömüyorum. Nereye sen balla içine dönelim. Bal hakikaten de süper süper gider gider. Allah senden razı olsun. Çok süper tatlı bir baldı. Ben izleyicilerde de meslek verdim. Kim istese bir gider kardeşin numarasını qeyd edirəm. Yani immuniteti aşağı düşen düşübsə də, yani kan təzyiqi zəifliyi varsa da, o bayaq ki, hansı ki süfrəyə qoymadığımız bal var. O məzumdur. Qardaş mənə dedi ki, sənə xüsusi olaraq hazırlık göndərəcəm. Əslində, mən zəng elədim ki, bir dəli qardaş mənə bal qaymağı göndər, yəni pulundan. Dedi, ayıb deyilmi? Yəni, sən qardaşsan, sənə lazım deyil, Allah razı olsun. Dedi, nəyə görəsin, yemək üçün? Dedim, yox, qan təzyiqim aşağı düşüb. Ümumiyyətlə, təzyiq aşağı düşüb mənimdə. Çox işləyirəm deyə, dayanmadan gecə gündüz. Dedi, qardaşın, sənə elə bir məzun göndərsin ki, belə bal qaymağından bal. Sən onu yiy, sağar. Allah razı olsun, düzdür. Bir həftə bundan qabaq göndər. Biz Günəyənin atası rəhmədə yetini görürkən də yetdik, gəldik. Yəni ki, bu günə qismət imiş təqdim eləmək. Mən də dedim ki, qardaş, mən bu balı izləyicilərimizə də təqdim edəcəm, nömrəni də yazacağım. Heç bir təmənnasız, siz ki, mənə heç bir təmənnasız bal göndərdiniz. Mən də heç bir təmənnasız bu balı izləyicilərimizə təqdim edəcəm ki, onlar da bilsinlər ki, həqiqətən də Astara rayonunun, Niki kəndinin dağların başında, hansı biz getmişdik dağlara, dağların başında hansı ki o arının istehsal elədiyi təmiz, xalis bal var. Kimə lazım olsa bal, baldan gözəl. Çox dadlıdır, həqiqətən də. Valla, həkimə dedir, dərd dərman düz deyək, həkim də lazımdır. Çox sağ olsun həkimlərimizdə, amma təbii şeylərdən istifadə etmək laf gözəldir. Yaşınlardan müsir bağlı. Ünlüyüm mü? Müdahilərimizin oradan yavaş yavaş yavaş. Yəni, bana mı yiyiz? Peso tüy. Şunu çömbəyəmədə, o da şey. Balına yiyiz əlbə. Balına şirin yiyiz. Su da şirin olmaz qalır. Balına yiyəndə peso tüy mü yiyiz? Balına yiyiz. Şirin qalır onu. Malakovan Zeyd'den bu, ailesidir. Anasıdır. Günaydın. Günaydın, sabahın xeyir. Sabahın xeyir, anla. Qadanam, Allah təzə mətbəxinizi can sağlığına qismət eləsin, ay qızım. Çox zulüm çəkdiniz, əziyyət çəkdiniz. Sağ ol. Sən də burada yoxsan, eybi yoxdur. İnşallah düzələr, gələrsən. İçində belə balalarınla, ailənlə, xoşbəxt olun. Sağ olun, Allah köməyiniz olsun. Allah sizə də rahat versin, mənə bu pis günümdə. Ben yanımda oldum. Arkamda oldunuz.
olsun. Allah razı olsun. Sağ ol, Allah kömeğiniz olsun anlamsız. Orada siz kömeği oldunuz, burada da ben dedem yasında sağ olsun, baldızım, kaynım, eritim, hamta sağ olsun, kömeği yönden hamta sağ olsun, kömeği oldu. Onlar da sağ olsunlar. Allah hoşunuz olsun. Ben de Rahmanlı. İnsan insana dar gündə də, gen gündə də lazımdır, kömək olmalıyıq. Biz aqsaqqalıq, böyüyük. Siz də bizdən ibrət götürməlisiniz. Bu iş hamının başında var. Xeyir də var, şər də var. Allah hamıya xeyir qismət eləsin, qızım. Amin, amin. Axır qəlbimiz olsun. Allah qalan ömrünü balalarına, nəvələrinə qismət eləsin. Nə elə, həyatın qanunu budur da. Bir gün gələn, bir gün gedər. Bu təzə mətbəximizdə Allah mübarək eləsin, savcanla əziyyət çəkdiniz, zülüm çəkdiniz, içində belə bir ömür boyu balalarımızla savcanla həmişə pişirin, düşürün, ocağınız qaynasın, işiniz yansın qızım. Amin Allah, amin Allah. Biz bundan artıq nə edə bilərik? Allah canınız sağ eləsin, Allah bütün bu pis gündə dəstək olan o əziz dostlarımız, bizim izləyicilərimiz hamısının qarşısında baş əyirəm olsunlar, hamısı mənim pis gündə yanımda oldular, hamısına dərin təşəkkürüm bildirirəm, ayrı-ayrı baxdı, sağ olsunlar. Bütün hamının ölənlərinə rəhmət. Amin, amin. Allah rəhmət eləsin ölənlərə, qalanlara can sağlığı. Yenə də izləyicilərimizə çox minnətdarımı bildirirəm. Çünki bu gündə onlar bizləri tək qoymadılar, bizimlə bu günləri yaşadılar. Allah hamısına sevinçli günlər qismət eləsin. Ölənlərinə rəhmət eləsin, qalanlarına can sağlığı versin. Allah köməklərində olsun. Sağ ol, qızım. Amin. Bugün də papamın yaşıdır. Ben orada olmasaq da özürüm saysın. Allah uzun ömür versin. Sən sözlə geri təbrik eləmişəm, bir daha deyirəm. Allah ömrünüzdə nəyisi eləməsin, Allah başınızda nəyisi eləməsin. Sağ ol, Aybal. Allah ömür uzun eləsin sizin de. Əzizləyicilərim, bu günləri üzr istəyirəm mənim yoldaşımın, yəni uşaqlarımın atasının, nəvələrimin babasının ad günüdür. Nə edək? Bir gözümüz gülür, bir gözümüz ağlayır. Həyatın qanunu budur. 72 yaşı bugün tamam olur. Bu yolda çox əziyyətlər çəkdik. 42 il çox enişli, yoxuşlu yolları keçdik. Şükür Allahımın bu günlə. Allahımdan bugün çox razıyam ki, xeyirli evlatlar böyütdük, ağıllı, kamallı, namuslu, qeyrətli, gözəl nəvələrimiz, gözəl evləri, eşikləri, hamısından çox razıyam. Allah Taala bizə, mən 65 yaşındayım, bu 72, yəni qalan ömrümüzü Allah nə qədərindən belə ömür verirsə sağcanına, heç kimə mühtac eləmədən yaşayaq. Hər kəsə bunu arzu edirəm. Özümüzə də bunu arzu edirəm ki, ölən bir günə qədər heç kimə mühtac olmayaq. Balalarımızın həmişə xoş günündə gələk, sevinək, yiyək, içək, şənlənək. Kömək eləyək, arxa, valideyn ölənə qədər evlada arxadır, dayaqdır. Evladları da Allah Taala hər bir valideynə xeyirli evlad, yaxşı evlad versin. Amin. Mən bir sözü həmişə deyirəm, bu atalar sözü kimdir. Valideyni evlad alçaldar. Üzr istəyirəm kişini, arvad. Yəni, bunları heç kimə arzu eləmirəm. Arzu edirəm hamının ailəsi, bizim ailə kimi möhkəm, tərbiyəli, namuslu, qeyrətli olsun. Bu sözü mən yenə də deyirəm, öz ailəmə nə arzulayıramsa da, əzizləyicilərim, bunun hamısını sizə arzulayıram, sizə göndərirəm. Öpürəm sizə, çox sağ olun. Thank you.
sabah xeyre qara qızım. Acın mübarək. Sağ ol qadam, sağ ol. Mən sən çox istəyirəm. Sağ ol, mən də səni çox istəyirəm, sənin qadan qalım. Sağ ol, sağ ol. Ben de seni öpürüm. Haydi. Nedir şekerim? Baba. Nedir? Oo, Allah, kim daldı? Kim alsa o kulağını? Mamandan cəzal bölsün alıbsa, məlləyim mən. Nə gözəldi, hə? Ata sənin üçün darıxı bir şəkərim. Atan yanına bax gəlsin. Nə vaxt gələksin sən? 5-ci gün. Hə, 5-ci gün gələksin. Mən darıxacam axı 2 gün. Baba da darıx var sənin ötəri. Vay baban qadan olsun, heç. Ağlayır, o ağlayır mı? Yok. Ağlamı. Bir tane Barbie balası yoktu. İşi de var, yok. Mama, şöyle gel. Sağ ol ya. Hadi. Sağ ol. Sağ ol, sağ olun adam. Sağ ol. Sağ ol abi. Sağ ol. Dostlar, bugün meyveli krok pişirmek istəyirəm. Əlimizin altında hansı meyve var, onlardan istifadə etmələr. Edebilirsiniz. Yani kabıksız da kimince istiyor. Böyle. Thank you.
şey kovdum sırasında ne mektuba bu akşam. Bu şey kafesi mi? O da onu sıvırı bu şey paket de buraya oldu. Paket ne oldu? Onu mu? Sır. Sır. Sürpriz. Sürsü. Bir tane şey diye fikirleşmişim. Ahla görsel daha. İnşallah. Yamanın istedi gelsen bu şahları denize aparak. Ben de bayağı fikrimden geçir. Hakkı gel. Sen de biraz dinle. Çok istedik. Allah kırtlar nefes alma olmuyor. 42 kokuş dedi. 42 kokuş dedi. Hazırlaşın yedi, hazırlaşın. Bir paltanlar mı? Yeah.
Yeni de yok, yeni de yok. Havuz açmadım. Bu şehre sakın olur. Yüz 80 dereceli soğuda pişirilir. Sapazak hanım. Sanırım çekirdim ve bu kaldık şeyler içinde. Evet.
Uzun pomidor almıştım, ben bana da. Yuban almışsın. Lazım düşme sanki. Lazım taş işte. Buradan biter. İşte oldu. Çeçotu da yiyeyim biraz. Hı? Bırak mı çeçotu? Vay vay. Hazır mı? Thank you.
Kötünde böyle Türkiye de mum kokusu buradan. Suyuna karşı bak bir şey var.
Gidizdirik. Belə tuzu kəm olmadı. Tuz tökmüşəm, yaxşı bunlarla. Hamur hazırlayın. Bu da şeydi, kendi kurağın kamerine meyata yiyorsunuz.
Oradan o taraftan çırpardan geç görüm. Tamam, gel oradan bak, göz şıkkı kalıp, biraz şıkkı yedir. Biraz şöyle oradan al. Yürü. Bu yüzünden biraz ilgi et, değil mi? Bir kaba para yedir, bir şey. Özür dilerim. Özür dilerim, bak, her bir daha. Thank you.
İçeri su üstte bu. Biraz pişenden sonra falganı açırıq ki üzle kızarsın. Artık bu da gör ne güzel bir şey. Bəh bəh, iyisine bak ev. Yine de. Tam açmıyor. Böyle böyle. Azaldı falganı. İşte ne var onun eser boş kaldım abi. Ne ya, bıçak ne oldu? İti kesen bıçak ver de. İti kesen bıçak. Güzel pişi bitsin ya. Salata tuz döküm. İyi, hoş olsun. Benim ezretime göre bunun tadını kadar var. Teşekkür. Bunlar da. Beh, beh, beh. Aynen, beh, beh. Kokusuna böyle.
ət deməli elə formada bişir. Belə deyək də buğda. Buğda bişir. Bu birinci dəfədə eləyirdim. Bişmə dərəcəsini bilmirdim. Artıq sağda baxdı bişmə dərəcəsi. 1 saat 10 dəqiqə onun yan, kənarında farikalı formada, üstü farikalı olmaq şərti ilə 1 saat 10 dəqiqə tonqal qranını yanmalı. Nədirə də duzunu təm eləmiş. Duzlu olmağa qorxusu yox, duzsuz olmağa qorxusu yox. Görün bu nə qalmıyor ələ? Bu ətin zadı suyu hansı axtıra, onun da adı başqa var ya orada. Xoşan yerdim o Yusuf. Yusuf'u da sorsalar kimdir? Bu qardaşım oğludur. Ətin suyu da onu seyredib, qəşət alır. Kocan yardım var mı? Allah, ellerine sağ ol. Bir haftadır bu seyir duyardım ben karanı. Sen az günde geçirmek. Kullarım kullarına aldım. Sağ ol, var ol. Sağ ol, sağ ol. Bugün kimin ad günüdür, onu tebrik ediriz. O cümleden benim bacım kızı Güler'in de ad günüdür. Onu da təbrik edirik. Öz ailəsindən, balalarından, qaynənə, qaynətasından, yoldaşından, qoşa qarısından, xoşbəxt olsun. Xoşbəxtlik arzu edirik. Kimin ad günü səbəb edir? Bu ideya yerin ideyasıydı. Güneyl bunu əslində torpağa basırıb eləmək istəyirdi, yeri qazıb, kömürüb, torpağa basırıb. Buna çobanlar, yəni belə üsuldan istifadə edirlər. Torpaq bastırması deyirlər buna. Burada torpaq, əkin belə deyək də, torpaq güvənliyi olduğuna görə eləyə bilmədim. Bir anlığa belə bir üsulay atdım. Özüm bir təmir cətdim dəmirdən. Hər yanını da svarkana çox getdim ki, içində his girməsin. İndi bunu başlamamışdan qabaq dedim ki, bu video yaxşı baxış sayı toplasa, yaxşı like toplasa, inşallah kin böyük bir quzunu, hansı yox, dəmirdən birini düzəlib, böyük bir quzunu olasına salıb, bir başqa cürə bir yerdə ideyanı eləyəcək. Əlbəttə ki, onun da hamısını özümüz yiyə bilməliyik, onu da bir az bir qismini özümüz yiyib, qalanda paylaş edirik. Çengel takarım.
ad gün təbrik edirəm, ayfa, yüz belə yaşlarda alsan, Allah sizi, bizim üstümüzü nəsə eləməz. Sağ ol, Allah ömrünüzdən eləsin, canınız sağ olun. Əziyyət çəkirsiniz gəlib, zulüm çəkirsiniz, Allah haqqınıza var edin, Allah canınız sağ olsun, Allah sizi üstümüzü nəsə eləməz. Kəş bütün valideynlər canları sağ olsun, həmişə evlatları yaxşı günün əziyyətini çəksinlər. Allah heç bir valideynə evladının pis yönünü göstərməz. Amin. Amin Allah, yo. Bunun için buna 30 milyon bağırdı. Yemin olsun Zəhrə. Özünü öldür ki, mən gedirəm. Bayan hastalığı. Hayır, değil mi? Bayan hastalığı. İçinden. Buluyor musun? Kıraklarda. Şaftalarda. Hangisi teşekkür ederim? Ya şaftalarını yiyiştirin, banan yiyiştirin. Hmm. Yabanı yiyiştirin, bunun altında ben turt edeceğim. Orada ne var ki? Nerede? Pabidir yiyiştirin. Banan. Onun lezzeti de onlardır da yani. Bu deserttir, desert. Bu torttur. İşte bak bu tarafından kez, uzunla böyle. Meyve ile bir şeyler böyle desert. Ömer kuvarlıdır. Ölken her şeyi yiyin. Her şeyi sen yedin. Restoranda yapacaklar sen yiyeceksen bize yiyin. Her şeyi sen yedin. Buna terörde. Özde de çekilişte lezzetlerimiz böyle ki o şok ne yiyemir. Onu yeme verirsin. Kadir mi bu yiyeceğin gibi? Yəqin hər bir ailədə elə uşaqlar, mənim bu nəvəm də çox şey yemir. Yox, bu nəvələm ne demirsən, biliyor musun? İndi o ölkənif, şükür, namıyım. İndi dədəz ölkəsi, de? Ən səhəsik də yiyir, bak, ona bakma şaqlar. Yəni, bir də yiyməsə, getirir. Yox, yiyməsə mən onu sabah avtobusuna göndərəm ayına. Yox, azara bak, de, yiyməsə getmir. Yox, səhər avtobusuna mindirirəm, gedir evlərinə, afasının anasının yanına. Kimsə, maşallah, köynəmişim, bir dəstəkənə döyüş. Ardınmaz. Atanı da bir... Sarsın mı? Yox, atanı da bir... Orada bir şey. Orada bala. Bala mağır, her şey deyilir ki. Yiyin. Əlsiz gəzmək. Yalın çınırdı. Axır deyir ki, mənim. Mələk deyir, buradan bana salam deyir. Deyir, mənim. Deyir, mələyə salam. Mələyə salam deyir, görmə. Salam. Yox, yox, yox. Yora bax, deyir. Salam. Deyir, salam, ay mələk. Salam, ay mələk. Acəb mələk. Acəb mələk. Acəb mələk. Salam, ay acəb mələk. Acəb mələk. Özlərim.